Bir neçə müddət öncə sosial şəbəkələrdə Əlhəd Eyvazov adlı gəncin sevgilisi və onun ailəsi tərəfindən yandırılması məsələsi geniş rezonans doğurmuşdu. Kanalımıza məsələ ilə bağlı açıqlama verən gəncin anası Sevinc Eyvazova həm də Bərdə rayonun prokurorluğunun məsələyə ciddi yanaşmamasından şikayətçidir. Belə ki, Əlhəd Eyvazov 3 ildir ki münasibətdə olduğu Sevinc Məmmədovadan xanımın xəyanətinə görə ayrılıb. Daha sonra xanımın atası məsələni yoluna qoymaq bəhanəsilə Əlhədi evinə dəvət edib və Əlhədin qərarlılığını gördükdən sonra oğlu və yaxın qohumu vətəndaşın qolunu tutub və sevgilisi Sevinc Məmmədova başından yandırıcı maye töküb. Zərər çəkmişin telefonunu və pulunu isə götürüblər. Baltayla boğazını kəsmək istəyərkən Əlhəd Eyvazov güclə özünü müdafiə edib. Daha sonra stolun üstündən götürdüyü telefonla 102 qaynar xəttinə zəng vurub. Hadisə yerinə gələn polislər vətəndaşı xilas ediblər. Hal-hazırda Bərdə xəstəxanasında müalicəsi davam edən Əlhəd Eyvazovun vəziyyəti ağırdır. Bu hadisəni törədənlər isə hələ də cəzasını almayıb. Sevinc Eyvazova qeyd edir ki, hadisəni törədən cinayətkarlar rüşvət verərək məsələni ört-basdır edirlər. Daha ətraflı video reportajda. Eyvazova Sevin Zahid qızı. Yandırılan uşaq Eyvazov Əlhəd Mehmanoğlunun anasıyam. Mənim oğlumu Bərdə rayonuna ayın 7-si, mart ayının 7-si apardılar. Natiq Məmmədov çağıtdırdı. Natiq Məmmədov oğlumun 3 il yarım saxladığı Sevinc Məmmədovanın atasıdır. Mənim oğlum Sevinc Məmmədovanın xəyanətini görüb, onunla mart ayının 5-i ayrıldı. Ona görə bunun atası Məmmədov Natiq çağıtdırdı ki, niyə sən mənim qızımdan ayrılmışsan, gəl sizi barışdırım. Mənim oğlum da ona danışdı ki, bəs yox da mən istəmirəm, mən xəyanəti bağışlaya bilmirəm, ayrılıram. Mənim oğlumu aparıb, yedizirib, içizirib, sonra avtovağzal adı ilə götürüb öz evinə aparıb. Öz evinə aparıb, evdə girən kimi Natiq Məmmədov, onun qardaşı oğlu Orxan Məmmədov, qızı Sevinc Məmmədova, arvad yoldaşı, həyat yoldaşı Mərziyə Məmmədova Natiqlə Orxan oğlumun qolundan tutub, Sevinc də quxunadan yandırıcı maddəni əlinin arxasında götürüb, gətirib baş, oğlum başından aşağı töküb, yandırıb. Natiqlə Orxan da tutub qolunu ki, söndürməsin. Sonra oğlum onların əlindən çıxıb, Mərziyə ilə, anası Mərziyə ilə Sevinc tutub qolunu ki, söndürməsin. Təzdən Orxanla Mərziyə tutub oğlumu yerə yıxmaq istəyiblər. Sevinc də balta gətirib başını kəsməyə. Yəni bunlar ekspertiza rəyində təyin edilib. Bəli, bəli, bəli. Baltanın yeri də var boğazında. Əli ilə o baltanı çıxardıb, əlinin içi kəsilib, sağ əli kəsilib. Ona görə də oğlum özünü söndürüb. Sonra görüb stolun üstündə telefon var. O öz telefonunu Sevinc Məmmədova oğruyub. O telefonda nə qədər faktlar var. Bir də ki, onun kaşlokundan 1524 manatını oğrayıb ki, bunu yandıraq, başını kəsək, ataq çölə, güya oğrular bunu, soyublar, oğrayıblar. Oğlum Natiqin telefonunu stolun üstündə görüb, qışqıra-qışqıra 102 ilə, 102-yə zəng eləyib, qışqıra-qışqıra 102-ni çağırıb ki, bəs məni yandırırlar. Natiq Məmmədovun evində məni yandırırlar. Polis idarəsi də sağ olsun, gəliblər polislər. Natiq Orxan çıxıb qabağa ki, mən demişəm, mən zəng eləmişəm. Onlar da deyib ki, biz səni tanıyırıq, sən Orxansan, bizə Əlhədi ver. Əlhəd də oradan qışqırıb evdən tutub evə salıblar, gizlədiblər ki, öz pis əməllərini ələ təzdən eləsinlər də, öldürsünlər bunu. Əlhəd qışqırıb polis idarəsi görüb, polislər görüb, götürüblər sırazı maşınlarına qoyub, Bərdə xəstəxanasına aparıblar. Bəli, ora aparıblar. Orada da yanıq şöbəsi yox, bir şey yox. İlk yardımı eləyiblər. Və mənə polis zəng elədi. Saat 4-də işləmiş. Ayın 8-nə keçmiş gecə. Zəng elədi ki, bəs Eyvazov Əlhədin anasısısa, Eyvazov Əlhədi yandırıblar. Mən də həmin dəqiqədə maşınla Bərdə rayonuna gəldim. Gəldim, gördüm ki, uşağım nə gündədir. Pis günə qoyublar. Düşmüşəm, mən getdim həmin polisə, mənə zəng eləyən polisə, polis mənə qəbul eləmədi, telefonunu söndürdü. Təzə mən getmişəm prokurorluğa, yalvar yaxar eləmişəm, prokuror gəlib, prokurorun mavini Ruslan müəllim gəlib. Məni qəbul elədi, izahatımı verdim, sonra düşdüm aşağı gördüm, bunlar da oturublar, izahat verməyə gəliblər. Orada Bərdə prokurorluğunda məni söydülər, təqdir elədilər, Sevinc, Orxan. Prokurorluğun inzibati binasının daxilində mi? Bəli, bəli, koridorunda, düz içində koridorunda məni, Sevinc,
Bir de Orxan, bir de Natiq söyüb təhqir elədilər. Dedilər, bəri də bizimdir. Sən heç nə eləyə bilmirsən, bizim pulumuzu hər yerə verəcəyik. Biz özümüzü təmizə çıxardacağıq. Sən gərək oğlunun başını kəsib əlinə verərdik. Dedim, nə əsasında sizə nə pis eləyib? 3 il yarım sevinci səni saxlayıb bir qadın kimi. Uşağıva atalıq eləyib. Nə əsasında? Natiqə dedim ki, sən bunu kişi kimi çağırdın ki, kişi kimi söhbət eləyib. Bu da sizin dedim, kişiliyiniz. Niyə mənim uşağımı yandırdınız? Bir əcəb elədik, yandırdıq. Mən sevinclə dedi ki, atamla biz planımızı belə qurmuşduq, əmələ də keçirtdik. Bərdə rayonu prokurorluğundandır ki, nəyə görə bu qız ailəsi hamısı azadlıqda gəzir? Nə əsasında? Kiminsə toyğuna kiş deyəndə tuturlar, basırlar içəri. Nə əsasında mənim uşağımı yandıran 4 dənə cani çöldə gəzməlidirlər? Nə əsasında? Niyə tutulmur bu qız? Çünki pul verib, rüşvət verib, korrupsiyaya gedir Bərdə rayonunda. Ona görə də bunlar belənçinə eləyirlər. Qarşı tərəf pulunu verib, cinayət işini belənçinə soyuqqanlılıqla baxırlar, heç maraqlanmırlar. Mən prokurora zəng eləyirəm, Ruslan müəllimə telefonu götürmür. Vəkilim gedib, vəkilə də heç nə deməyiblər. Nə əsasında, niyə bu adam 4 nəfər Mərziyə, Natiq, Orxan, Sevinç tutulmur? Nə əsasında? Onda mən də gedim, onları yandırım dördünü də. Mən də azadlıqda gəzim, mən də gedim evimi satım, hər şey deyim, mən də azadlıqda gəzim. Belə şey olar, mən bir ana fəryadı eləyirəm, mənim balamı yandıranlar azadlıqda gəzməsinlər, tutulsunlar. Mən dözə bilmirəm, mənim bütün əsəblərim, mən də onda gedib yandıracam. O evdə ki, hansı evdə ki, mənim balamı yandırıblar, mən də onları o evdə yandıracam. Mən də onda azadlıqda gəzəcəm ki, hökumət baxmır, mən də azadlıqda gəzirəm. Belə şey ola bilməz. Bugün mənim balamı yandıransa, başqalarının balalarını yandıracaqlar. Mən prokurorluqdan da xahiş edirəm. Əgər mənim işimə ciddi baxmırlarsa Bərdə rayonu prokurorluğu, mən gedib baş prokurorumuza oturacam belə qapısında, mən özümü qəbul elətdirəcəm. Mən gedib şikayətimi eləyəcəm. Bəli, Kamran müəllimə gedib şikayətimi eləyəcəm ki, baş prokuror mən bu işə ciddi baxsın ki, Bərdə rayonunda oyun oynayırlar, pulla, rüşvətlə oyun oynayırlar. Nəyə görə mənim işimə baxmırlar? Niyə onlar azadlıqda gəzirlər? Bakıya gəldi Ruslan müəllim, izahat aldı. Bakıdan gedənlə mən bu insana zəng eləyirəm, telefonu götürmədi, bir dəfə götürdü. Dedi ki, mən araşdırma aparam. Necə araşdırma aparırsan ki, bu 4 nəfər azadlıqda gəzir. Əlini qolunu sallaya-sallaya azadlıqda gəzir. Onun kürəkəni var, Natiqin kürəkəni var. Mənə adam göndərib pul təklif eləyir ki, gələ bu pulu, amma ged, izahatıvı geri götür, barışqı ilə, barışmasan, elə heç biz də baxmayacaq. Heç mənim oğlumun nə malicəsinə, nə bir şeyinə, heç nəyə köməkliyi eləmirlər. Özləri üçün öz keflərindədirlər, qız da özü üçün başqa səhifələr açır, ağzına gələni Instagramda bizə yazdırır, özü də yazır, nə bilim, paltar səhifəsi açır, nəyəsə. Cani nəyə görə azadlıqda gəzir, mənim uşağım orada dərisi soyulur. Nə əsasında? Hal-hazırda vəziyyəti necədir oğlum? Hal-hazırda hələ ki sağlamlığında möhkəm zərər var. Çünki dərisini soyurlar, hələ nə qədər də qalıb soyulası. Pisdir vəziyyəti. Səs telləri yanıb, ağzının içi, dişləri, qulaqları, bir dənə salamat yer qalmayıb. Sinədən yuxarı hamı yanıb. Nəyə görə? Öz anası da deyir ki, biz söndürmüşük. Haçan söndürmüsən? Ay qatil, haçan söndürmüsən? Sən də mənim oğlumun qolunu tutmuşsan ki, yanmalısan sən. Nə əsasında? Öz də onlar özləri bala qəbrə qoyublar. Cavan bir 16 yaşında oğul qəbrə qoyublar. Başqasının balasını niyə yandırırlar? Nə əsasında? Dünya dədəbəylikdirsə, onda mən də gedim onları yandırım. Hayfımı çıxım. Qeyd edək ki, kanalın üst səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.